Bugün dünyada 100 milyonlarla insanın dərin ürək sıxıntısı, böyük ümid, şirin arzularla təkrar etdiyi müqəddəs bir söz vardır, sülh. Bu söz öz özlüyündə böyük bir məna kəsb edir. Sülh, dinçlik, əminəmanlıq, qrup yaratmaq, sosial, iqtisadi və mədəni inkişaf deməkdir. Sülh çalışıları isə gələcəyimiz olan uşaqlardır. Yəni uşaqlar daim açıq səma altında azad, sülh və əminəmanlıq şəraitində atalı, analı yaşamaq arzusunda olublar. Sülhün zarçıları olan göğərçinlərin uşaqlar tərəfindən daha çox sevilməsi də bundan bəri gəlir. Lakin çox təəssüf ki, hələ də bəşəriyyətin tam təhlükəsizliyi təmin olunmayıb. Ayrı-ayrı regionlarda, ümumilikdə isə dünyanın bir çox yerlərində münaqişələr davam etməkdə, torpaqlar qan çanağında boğulmaqda, günahsız uşaqlar da gənclər silahların qurbanına çevrilməkdədirlər. Sülh bəşəri rəmzə çevrilərək insanların arzu etdiyi və can atdığı bütün müsbət keyfiyyətləri özündə birləşdirən fundamental bir məfhumdur. Ona görə də dünya ölkələrinin yekdil qərarı ilə Birləşmiş Millətlər Təşkilatının 1981-ci ildə 21 sentyabrın Beynəlxalq Sülh Günü kimi qeyd olunması barədə qərar qəbul etmişdir. 2001-ci ildə Birləşmiş Krallıq tərəfindən təklif olunan qətnaməyə əsasən o vaxtdan sülh günü əlamətlər bir hadisə kimi dünya miqyasında qeyd olunur. İnsanları sülhə, sabitliyə, təhlükəsizliyə çağıran bu gün Birləşmiş Millətlər Təşkilatının New York'daki baş qərargahında quraşdırılan sülh zənginin çalınması ilə başlayır. Yaponiya parlamentinin bütün dünya xalqlarına hədiyyəsi olan bu zəngin üzərində yazılmış Yaşasın mütləq dünya sülhü sözləri sanki bəşəriyyətin qorunması, silahların susturulması, sakini olduğumuz bu dünyamızda əmin əmanlığın təminatı üçün həyəcan siqnalıdır. Məhz bu gündə həmin zəng çalınaraq qan-qada gətirən döyüşləri 24 saat ərzində dayandırmağa, münaqişə və müharibələr zamanı həlak olanların xatirəsinin bir dəqiqəli sükutla yad olunmasına çağırış edir. Sülhün bərqərar olunmasına yönəlmiş bu çağırış insanlığın missiyası, bəşəri dəyərlərin ən önəmlisidir. Ənənəvi olaraq New York'da keçirilən və gündəliyində planetimizin qorunması üçün sülh, sabitlik, təhlükəsizlik kimi əhəmiyyətli məsələlərin dayandığı BMT-nin Baş Assambleyasının sessiyalarında dövlət başçıları ilə bir araya gələrək yoxsul ölkələrdə xəstəlik, ana və uşaq ölümlərinin qarşısının alınması, yoxsulluq və azlıqla mübarizə yolları ilə bağlı müzakirələr aparılır. Əhalisi azlıqdan maddi vəziyyətdən əziyyət çəkən xalqlara yardımların ayrılması ilə bağlı fikirlərini bildirirlər. Ümumi rəy bu olur ki, səyləri birləşməklə qarşıya qoyulan məqsədlərə lazımi səviyyədə nail olmaq mümkündür. Son 14 ildə Ulu Öndər Heydər Əliyevin siyasi kursunun Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi Azərbaycanın qeyd olunan istiqamətlərdə yeri və roluna öz müsbət təsirini göstərir. Dünyada sülhün təhlükəsizliyinin təminatını vacib amil kimi öyə çəkən dövlətimizin başçısı İlham Əliyev bütün münaqişəli məsələlərin beynəlxalq hüquq normaları çərçivəsində həllinə səy göstərir. Ən yüksək tribunalardan qətiyyətlə bəyan edib ki, BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin icrası üçün vahid mexanizm olmalıdır.